কেমন আমরা Azərbaycan Meskosu Mədəniyyət və Turizm Nazirliyi Alban məbədinin qalıqları 1-ci 3-cü əsrlər. Yerli əhəmiyyətli arxeoloji abidə, kömürlük məbədi. Siz gedin gəlirəm. Adilam ne oluyor lan? Yardıma gel. O çiğ sen yanlış mı yaptın geçmiş? Yardıma gel. Ayağı anasını arasına atasın. Ben içmiş ve çürük çürük. Fazla kurma. Gecenin bir daha lan. Bakın ama ne böyle bir şey yok. Armasyan abi yol yok. Her şey derler yemiyor. Bir şey baktım ben. Fazla nereye çıktın? Bizi məktəbdən apardılar, niyə şok nəsə. Evdə eləsin yox abi. Tam arma kəsə olsun, abi yol yoxdur. Problem yox. Orada bir abi çıxmaq çox vaxt olur. Orada Bu dəfə 3 4 4 nəfər sayılır. Özün saymır ya. Orada diyan. Baxacağam da görürsən. Hazır görək bundan nə var. Məktəbdə səhət dağ qardaşım, həm dağ həm də ki Alban kilsəsini görməyə gəlirik. Birinci, üçüncü əsrin qalıqlarını görməyə gəlirik, kayfa bax. Orada qalan bir şey yoxdur. Hələ bir balaca kiçik şey qalır. Dağınız var. Ya o sincabın yeməyidir bura. Orada bilmirəm də yeməlidir o. Ya bizim getdiyimiz hazırda bu dağlıq kilsədir. Olur. Bizə də biraz sel ehtimalı var, götürəyim bax. Yağış yağır, restoranlar qurtardı Sali Oğuzda. Dillər bəs girməyin, sel olma ehtimalı yüksəkdir də. Dedi ya da hansı girmiş gedirik ya, fərqi yoxdur. Mehdi, əsas bir dənə ağacların üstünə yaxşı baxa bax et. Sallanan ilancı da olmasın, başqa şey problem deyil. Nə qədər, pişirib yəsənə tez bazar. Çatırıq ha, narahat olmayın. O boyda yer dırmaşmışıq da. Əmə oğlu. Bir çəkirəm deyil ki. Qanacaqsızlıq eləmə. Sən məşhur edin mənim oğlu, narahat olma. Mehdi'nin ayını döyersen oynayın, Mehdi ne ararsan kıyga? Ay yok, dedim ki konga döyersen. Çatırıq ha uşaqla. Ay, oradan yerden bakanda çok uzak, adam bel uzaktır, problem değil yani. Yine bakma da, bırak tıhı.
tarixi abidələrin tanıtımı ilə məşğul. Tamam, elə çəkincə katastro. Haram burada. Qan elə hə, indi burdan yol hansı tərəfədir? İşıq gələn tərəfə, itürən tərəf. Allah sağa. Yox, yox, burdandır, burdan. Azmaz qaçırlayıram bax. Oraya, oraya, bura ekşi. Bildim də gəlirəm dur. Amma orada düşürsən məcəyə yazılar olur, sədərə, dünyaya. Amma orada da yol var nə etsə. Ay, bismillah gedək. Bok, timi nə xıran edirsən, hə? Oba, sən filmlərdə kimi fikir ver ki, sənin başında qartoflar oturur. Əmə oğlu, fikir ver. De, daha bax. Yollarına bax, sən ol. Buradan o divlə əcdaha çıxmaz ə qabağımıza. Ağzına alov buraxanlardan. Bu yana bax, bu yanlar dağda ölmə. Şirə dağıdır ya bu. Əmə oğlu, ağzından da aşırmış. Şirə dağıdır bu. Hüleyda. Hoppa. 19-cu əsr yazdı. Amen o. Amen o. Hoppa. Qapın tutun ha. Bağlanıb elib qarıq burda. Ne oldu? Düş aşağı kaç şeklini sektir. Hadi diyen göre. Şeyde ne ya? Yolda. Metin ne var orada Metin? Bir süpürüm kanka. Orada hangi kamera? Ay, burdan ağaca seyret bağlı bari. Gel bırak. Burdan yol var. Hansa çıxır bu yol. Burada ağacların sistemi bağlı bak. Aziz ağırla apar. Ne? Ha. Nasıl bağlı yok abi? Ziyaretçi ne düşünüyorlar? Burada Sönür buralar ne etse oy benim. Salih. Doğrudan buralar laf dəhşətdir ya. Azərbaycan Meskosu Mədəniyyət və Turizm Nazirliyi Alban məbədinin qalıqları 1-3 əsrlər. Yerli əhəmiyyətli arxeoloji abidə, kömürlük məbədi. Siz gedin, gəlirəm.
Adiram, ne oldu oğlum? Yardıma gel, o çiçek yanlış mı baktın geçmiş? Bu yardıma gel ya. Armasyan abi yol yok. Şey derler yemiyor. Bizi mektepten atardılar. Evde helesin yok abi. Tamam Armasyan çıkarsa olsun abi yol yok. Abi yemiyor. Bu defa 3 4 4 defa sayıyoruz. Özün saymıyor ya. Orada diyan. Bakacağım da gömecek. Tadat göre bundan var. Mətbə saat dağ qardaşım. Həm dağ həm də ki Alban kilsəsini görməyə gedirik. Birinci, üçüncü əsrin qalıqlarını görməyə gedən kayfa bax. Orada qalan bir şey yoxdur. Hələ bir balaca bir şey kim şey qalıb. Dağınızlar Ha, o sincabın yeməyiydi burası. Orada bildim de yeməlidir o. Ya bizim getdiyimiz hazırda bu dağlıq kilsədir. Olur. Yağış yağır, restoranlar qutardı Salih Oğuzda. Dedilər bəs girməyin, sel olma etmə yüksəkdir də. Dedi ya da hansı girmiş gedirik, fərq yoxdur. Mehdi, əsas bir dənə ağacların üstünə yaxşı baxa bax et. Sallanan ilancı da olmasın, başqa şey problem deyil. Nə qədər, pişirib yəsən, tez bazar. Çatırıq ha, narahat olmayın. O boy deyil, dırmaşmışıq da. Əməqli. Bir çəkirəm, deyiləm ki. Qanacaqsızlıq eləmə. Sən məşhur edin, mənim oğlan, atılma. Mehdi'nin ayını döyəsən, oynayın, Mehdi'nin ağırasın, qıqa. Çatırıq, uşaqla. Oradan yerdən baxanda, çox uzaqdan bel uzaqdır, problem deyil. Yəni, yenə baxma da, bıratı. Tarixi abidələrin tanıtımı ilə məşğul. Tamam, elə çəkincə qatas duruq, amma haram burada. Qan elə deyil, işıq gələcək. Hə, indi burdan yol hansı tərəfədir? İşıq gələn tərəfə, itürən tərəf. Allah sağa, yaya, burdandır, burdan. Az-maz qatırlayıram, bax. Oraya, oraya, buraya kişi. Bildim də gələm, dur. Əmək, oradan düşürsən məcəyə yazılar olur, sədərə, dünyaya. Əmək, orada da yol var, nə etsək. Ay, bismillah, gedək. Bok, timi nə xıran idi sən? Oba, sənə filmlərdə kimi fikir ver ki, sənə başına qartoklar oturur. Əmək, fikir ver. Deyə, daha bax. Yollarına bax, sən ol. Buradan o divlər cihaza çıxmaz əqabağımıza. Ağzına alov bıraxanlardan. Havaqlı şahsada gəldi qalıb. Bana qazat o, yaşar ki. Bu yanı bə, bu yanlar dağda ölmə. Şirə dağıdı ya bu. Əmək ol, ağzına daşın. Şirə dağıdı bu. Buraya remontlamaq lazım. Hoppa. 19-cu əsr yazdı. Amen o. Amin o. Hoppa. Qapın tutuna. Bağlanıb elib qarıq budur.
O düş aşağı şakanı sektir. Hadi diyen göre. Şeyde ne ya yolda. Mehdi ne var orada Mehdi? Emin değil de ya. Tumpalar var. Bir süpürürler ha buradan kanka. Orada işler. Hangi kamera? O da buradan ağaca Sezat bağlı bari. Gel bırak. Burada da yol var. Hansa çıxır bu yol. Burada ağacların sınama şey bağlı bak. O değil ki. Aziz ağırla aparın yani. Ha. Nasıl bağlı yok abi? Ziyaretçi ne düşünüyor olur? Burada çıkma olsun, buralar hamsız. Sanır buralar ne atsa... Oy bu ne? Salih! Doğrudan buralar laf dehşetti ya. Hop. Yok sana bilmir ki biraz. Ben ne olsa sana bir de götürüp gelmem. Sen hemen. Alo, bakıyorum. Düşün geldim ben. Özümüz yavaş yavaş ha. Biz yedim biz canlı satın arkadaş açıyor.